Azərbaycan Respublikası Prezidentinin administrasiyası Qarabağın erməni ictimaiyyətinin nümayəndələrini reinteqrasiya ilə bağlı təmasların davam etdirilməsi, habelə Qarabağda infrastruktur layihələrinin reallaşdırılması məsələlərinin müzakirəsi üçün ikinci görüşə dəvət edir. Görüşün yaxın günlərdə Bakı şəhərində keçirilməsi təklif olunur. Əslində Azərbaycanın bu təşəbbüsü Ermənistan tərəfindən yüksək qiymətləndirilməlidir. Çünki bu, Qarabağda yaşayan ermənilərə verilən növbəti şansdır. Əslində biz Qarabağa baxanda Qarabağda yaşayan ermənilərin idarəçiliklə eyni zamanda sosial problemlərin həlli ilə bağlı ciddi çətinlikləri yaşadıqlarını görürük. Yəni bugün Ermənistan bunu fərqli formada, Qarabağ erməniləri bunu fərqli formada tətbiq etməyə çalışsalar da əslində heç də vəziyyət elə deyil və o baxımdan bu Azərbaycanın növbəti humanistliyinin təzahürüdür. Bir daha göstərir ki, Azərbaycan bu ölkədə yaşayan digər xalqlar kimi onun erməni vətəndaşları ilə də sülh və əmin-amanlıq şəraitində yaşamağa hazırdır və eyni zamanda bugün Azərbaycan Qarabağda yaşayan ermənilərin Azərbaycan cəmiyyətinə reinteqrasiyasında onların problemlərinin həllində burada yaşayan ermənilərə öz dəstəyini göstərmək istəyir. Millət vəkilinin sözlərinə görə, bugün münasibətlərin normallaşması üçün real imkanlar var. Ermənilər həmin imkanlardan istifadə etməlidir. Burada iki məsələnin yolu var. Bir, reinteqrasiya danışıqlar vasitəsilə konkret bu proseslərdə inkişafa nail olmaq. Digər yol isə müharibədir. Yəni biz artıq bu 2 ilə yaxın müddətdə konkret mövqe ortaya qoyduq ki, status məsələsi, orada yaşayan ermənilərin muxtariyyəti ilə bağlı hansısa bir məsələ müzakirə olmayacaq. Biz hesab edirik ki, orada yaşayan ermənilər bizim vaxtında səhv etmiş vətəndaşlarımızdır və bugün onların imkanı var ki, öz səhvlərini qəbul edərək münasibətlərin normallaşması istiqamətində addımlar atsınlar. Qeyd etdiyim kimi bir yol müharibədir. Azərbaycanın antiterror əməliyyat keçirməsi məsələsidir. Çünki bugün də bu ərazilərdə biz silah sursatın daşındığını görürük, minaların bastırıldığını görürük, ateşkəsin pozulduğunu görürük. İkinci variant isə həmən ermənilərlə oturub masada bu məsələləri müzakirə edir. Hesab edirəm ermənilər bu emosional yanaşmalarını bütövlükdə həm Ermənistana, həm də Qarabağa təhlükə yaradıla biləcək yanaşmalardan uzaq olmalıdır və bu danışıqlarda iştirak etməlidir. Biz bu danışıqlara hazırıq. Çox konstruktiv danışıqlar aparılır. Biz qarşı tərəfi çox diqqətlə dinləyirik. Onların fikirlərini öyrənirik və onların reinteqrasiyası üçün də Azərbaycan tərəfi bütün addımları xatırladaq ki, martın 1-də Milli Məclisin deputatı Ramin Məmmədov Xocalı şəhərində Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülhməramlı kontingentinin qərargahında Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin təmsilçiləri ilə görüşmüşdü. Görüşdə Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərgold Qapalı Səhmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət təbii sərvətlərin qanunsuz istismarını araşdıran Monitoring qrupunun rəhbəri Məsim Məmmədov da iştirak etmişdi. Görüş zamanı Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına uyğun olaraq Qarabağ bölgəsində yaşayan erməni sakinlərin Azərbaycana reinteqrasiyasına dair ilkin müzakirələr aparılmışdı.